Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev hərbi hava qüvvələrinin hərbi obyektlərində olub və silahlanmaya yeni qəbul edilən Akıncı hücum PUA-larının uçuşunu izləyib. Prezident İlham Əliyev PUA Akademiyasında yaradılan şəraitlə tanış olub. Müdafiə Naziri Zakir Həsənov və Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraktar Akademiyada yaradılan şərait və pilotsuz uçuş aparatları barədə məlumat veriblər. Sonra Ali Başkomandan hərbi obyektdə müxtəlif tipli PUA üçün uçuş emmək zolağına gəlib. Akıncı hücum PUA-sının havaya qalxmasını izlədikdən sonra idarə etmə məntəqəsinə gələn Prezident İlham Əliyev burada PUA-nın idarə olunmasını praktiki həyata keçirib. PUA-nın yeri emməsini izləyən Azərbaycan Prezidenti uçuş vasitəsinin üzərinə xatirə imzasını çəkib. Daha sonra Müzəffər Ali Başkomandan angar komplekslərinə baxış keçirib, burada Akıncı hücum PUA-sı və aviabombalarla tanış olub.